Qarabağın dirçəldilməsi və sənaye potensialının inkişaf etdirilməsi məqsədi ilə dövlət başçısının fərmanı ilə 190 hektar ərazidə Ağdam, 200 hektarda isə Araz Vadisi, iqtisadi zonası sənaye parkları yaradılıb. Parkın prioritet istiqamətləri kimi tikinti materiallarının istehsalı, kənd təsərrüfatı məhsullarının qablaşdırılması, meyvə tərəvəz konservləri, ət və süd məhsulları, yem, gübrə istehsalı və emalı, eyni zamanda xidmət sahələrinin soyuducu kameraların təşkili müəyyənləşdirilib. Bu günlərdə sənaye parkında 2 rezident fəaliyyətə başlayıb, bununla da rezidentlərin sayı 12-yə çatıb. Həmin rezidentlər tərəfindən 60 milyon manatdan artıq investisiyanın yatırılması, 700-dən çox daimi iş yerlərinin yaradılması planlaşdırılır. Ağdam Sənaye Parkında bu yaxınlarda yeni bir rezident qeydiyyata alınıb. Şirkət tərəfindən Ağdam Sənaye Parkında PVC dam örtüklərinin istehsalı həyata keçiriləcək və şirkət tərəfindən 1,5 milyon manat həcmində investisiyanın yatırılması nəzərdə tutulur. Araz Vadisi İqtisadi Zonası Sənaye Parkı isə dediyim kimi Cəbrayıl rayonunda yerləşir və burada da yeni bir rezident qeydiyyata alınıb. Araz Vadisi İqtisadi Zonasında müxtəlif yüyücü vasitələrin, ağardıcı vasitələrin istehsalı həyata keçiriləcək.